Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Söz verdiyim kimi, bu həftə də sizə spirallar haqqında maraqlı məlumatlar vermək istəyirəm. Belə suallar gəlir ki, məndə eroziya var, eroziyanı müalicə elətdirmişəm, lakin tam sağalmayıb. Mən spiral qoydura bilərəmmi? Və yaxud da ki, spirali bədənim mənə allergiya vermək kimi bir problem yarada bilərmi, bilməzmi? Bu çox maraqlı suallardır. Bu baxımdan bunlarla bağlı sizin diqqətinizə qısaca olaraq məlumat vermək istəyirəm ki, ümumiyyətlə spirali qoymamışdan qabaq bədəndə hazırlıq işləri görülməlidir. Bu hazırlıq işlərinin də ən öndə gedəni, lazımlısı təmizlik işləridir. Yəni, bədəndə heç bir infeksiya olmamalıdır, iltihabi proses olmamalıdır. Bu baxımdan spiral bədənə yerləşdirilməmişdən qabaq bədəndə iltihabi proseslərin aradan qaldırılması yönündə işlər aparılmalıdır, müalicələr aparılmalıdır. Bildiyimiz kimi, eroziya, endotervitit, uşaqlıq boynu displastik prosesləri istənilən uşaqlıq daxili manipulyasiyaların aparılması, o cümlədən uşaqlıq daxilinə spiralın yerləşdirilməsi üçün məsləhətli deyil. Bu proseslərin yaranma səbəbi xüsusilə iltihabi proses nəticəsində olursa, bu sonradan həmin proseslərin daha da ağırlaşmasına səbəb ola bilər. Ona görə də spiral bədənə yerləşdirilmək bir planımız varsa, öncədən iltihabi proseslər, eyni zamanda onun öz arxasıca gətirdiyi uşaqlıq boynunun displastik prosesləri aradan qaldırılmalıdır və sonra spiral bədənə yerləşdirilməlidir ki, sonradan spirali qoyduqdan sonra orqanizmdə ağrı hissi, qan axmalar, spiralın bədəndən atılması, iltihablaşması kimi xoşa gəlməz hallarla üzləşməyəsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Kanalıma abunə olmağı unutmayın. Çünki növbəti həftələrdə qarşınıza sizi maraqlandıran daha gözəl mövzularla gələcəm.